Elmet Klinikası 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü və Yeni İl bayramı münasibəti ilə aksiya keçirir. Bununla əlaqədar olaraq klinikada bütün həkim müayinələri və konsultasiyaları tam pulsuzdur. Digər müalicə və laborator analizləri isə 30% endirim tətbiq edilir. Müxtəlif istiqamətləri əhatə edən və ən müasir tibbi avadanlıqlarla təchiz edilən klinikada müalicə prosedurları professional tibbi personal tərəfindən həyata keçirilir. Qeyd edək ki, aksiya yanvarın 3-dən 5-nə də davam edəcək. Elmet hər kəsə fərəvanlıq və can sağlığı arzu edir. Sağlamlığınızı Elmedə etibar edə bilərsiniz.